Bugün dünyaya baxış izləyəcəksiniz. Kürd qanunvericilər boykota son qoyur. Dağıstanda bomba partlayışı. Yəməndə qarşı durma yenidən qızışır. Dünyaya baxışda gündəlik xəbərləri sizə təqdim edirik. Amerikanın səsi Washington. Türkiyənin Kürd qanunvericiləri bugün parlamentdə iştirakə boykota son qoyacaqlarını və bu həftə sonu yenidən işə başlayacaqlarını bildiriblər. Kürd yönümlü Sülh və Demokrasiya Partiyasının sədri Səlahəddin Dəmirtaş belə bir qərara ölkədə sülh naminə gəlindiyini deyib. Partiya üzvləri parlamentdə yerlərini iyun ayında keçirilən seçkilər zamanı bəzi namizədlərin terrorçu fəallarla əlaqə saxlamaqda ittiham edilməsindən sonra tərk etmişdilər. Halkın iradesiyle alay edenlerin iki yüzlü yaklaşımlarını... Türkiye'deki Kürd azlık, ülkenin siyasi hayatında daha çok Kürd'ün iştirak etmesini talep eder. Demokratik siyasetin önünü açarak müzakereleri bütün muhataplarıyla yeniden ve daha sağlıklı bir çerçevede başlatarak... Rusya resimlerinin bildirdiğine göre dünen Şimali Qafqazın Dağıstan regionunda maşına yerleştirilmiş bombanın patlaması neticesinde bir polis işçisi de daxil olmaqla 8 nəfər ölüb. Rəsmlər bombanın Hacalmaxi məntəqəsi yaxınlığında polisin yoxlanışdan keçirdiyi maşına yerləşdirildiyini güman edirlər. Partlayış zamanı bir polis zabiti, 11 yaşlı qız uşağı da daxil olmaqla yaxındakı insanlar ölmüş, 6 nəfər isə yaralanmışdır. Dünya Baxış Web Xəbər Bülletenini izləyirsiniz. Yəməndə Prezident Əli Abdullah Salihə, Sadiq Qüvvələrlə Salih Əleyhdarı nümayişçilərinin tərəfində olan silahlı qəbilə üzvləri arasında silahlı qarşı durma olub. Şahidlərin sözlərinə görə bugün hökumət qüvvələri ilə qəbilə lideri Şeyx Sadiq Ələhmarın tərəfdarları arasında güclü döyüşlərdən sonra ölkənin şimal şəhərində partlayış səsləri eşidilib. Ölən və yaralananlar barədə məlumat verilmir. Son iki həftədir devrilmək təhlükəsi ilə üzləşən Yəmən prezidentinə qarşı etiraz aksiyaları yenidən başlayıb. Rəqib qüvvələr arasında döyüşlərdə 100-dən çox insan həlak olub. Yəmənin Xarici İşlər Naziri ixtişaşları qınayaraq bildirib ki, müxalif hərəkat 2006-cı ildə prezident seçkilərinin nəticələrini qəbul etməlidir. Əbu Bəkir Əl-Qirbinin sözlərinə görə, çıxılmaz vəziyyəti həll etmək üçün cənab Salihə səlahiyyətlərinin bir hissəsinin müavininə ötürülməsi barədə təzyiq göstərilir. Əfqanistanın qərbində yolkənarı partlayış azı 3 nəfərin ölümünə səbəb olub. Bugünkü hadisə Herat vilayətində hava limanına doğru irəliyən polis avtomobili yaxınlığında uzaqdan idarə olunan bombanın işə düşməsi nəticəsində baş verib. Rəsmlər hadisədə bir qadın polis zabitinin və iki mülki vətəndaşın əlak olduğunu deyirlər. Partlayış nəticəsində 4 qadın polis də daxil olmaqla azı 10 nəfər yaralanıb. Dünya Baxışda son yenilikləri izlədiniz. Sizinlə mən Emil Quliyev idim. Etibarlı xəbərləri bizdə 3w.amerikanansesi.org-da izləyin. Sabah eyni ünvanda görüşənədək.